Dostlar, hər vaxtınız xeyir olsun. Belə bir gözəl 2 mərtəbəli, 4 otaqlı beton monolitlə tikilmiş qoşadaş həyət evimiz satılır. Evimiz mebel əşyaları ilə bərabər satılır. 4 otaqlıdır, belə bir həyəti var. 5 daş kürsü üzərində tikilib. Elektronika çıxır. Qalan nə mebel əşyası görürsünüzsə, hamısı qalacaq. Bu evimizin qonaq otağıdır. İkinci mərtəbəyə qalxan plənkən. Hər iki mərtəbədə samuzel yerləşir. Bura mətbəx hissəsidir. Qoşa daşdır, beton monolitlə tikilib. Mebel əşyaları ilə bərabər satılır. Xırdalan şəhərində, Milyonçular məhəlləsində Heydər Əliyev parkına piyada uzağı 10 dəqiqəlik məsafədə. Tam təmirli, hal-hazırda evdə yaşayış da var. İkinci mərtəbə. İkinci mərtəbədə yerləşir 3 yataq otağı. Qiymət 118 min manatdır, endirim nəzərdə tutulub. Kupçalıdır. Ən əsası, evin də torpağında kupçası var. Əlaqə nömrələrimizi görürsünüz. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Hazır köç yaşa evdir. Əşyalı. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.